Xoş gördük hər kəsi, xoş gördük dostlar. Bu günləri yenə bir maraqlı, silmə cəzalı oyun oynayacağıq Zamiqlə. Salam Zamiq, necəsən? Salam Orxan, necəsən qardaş? Və axırıncı dəfə çox üzücü bir hadisə oldu dostlar. Bilirsiniz, Neymarı komandadan göndərdik. Çünki məğlub olmuşduq və sözümüzə əməl etməliyik. Doğrudan da Neymar getdi və komandanın demək olar ki, ürəyi getdi. Nə deyə bilərsən Zamiq, bu Neymarla bağlı, Neymarla bağlı? Heç də Neymara mən yaxşı yol demək istəyirəm. Sənə də uzun ömür, can sağlığı. Prosta futbolda əsəbləşmə, oyunda əsəbləşmə. Sən çox əsəbləşdin. Ona görə əsəbləşmə. Həm də həyəcan var idi. Yəni artıq biz real həyata bənzər bir futbol getdi. Yəni həmişə 1-0 məğlub olan komanda həmişə həyəcanlı və səhvlərə yol verir. Yəni ona görə bəlkə də rahat oynasaydım 3 dənə gol vurardım, amma Kortua da həqiqətən qalq küpür olaraq səndə yaxşı toplar çıxartdı. Sadəcə şanssızlıq, həm də yeni sastav, amma artıq o sastavla oynamayacağam. Çünki o sastav heç ümumiyyətlə düşmür, o ancaq rəqiblərə qarşı oynamaq olur və sənlə oynayanda artıq o sastav uyğun gəlmir. Bəli. Orxan, mən bir də bir söz deyim. Mən oynayıram da, onlayn oyunları oynayıram. Sənlə həqiqətən də çox super oyun oynadıq. Mən heç kimdən belənsə həyəcan keçirtməmişəm. Sənlə oynayanda mən həyəcan keçirdirəm. Doğrudan da həyəcan keçirdim. Bu günləri yenə həyəcan keçirdəcəksən və bu gün artıq biraz daha tamamilə açıq futbol görəcəksən və qapın Kortuanı bu gün qoyma qapıya. Çünki onun əlcəklərini cıracaq. Yəni deyim bəri başdan. Zami, Kortuanı yerdən başqasını qoy. İndi keçək əsas məsələyə də. Əsas məsələyə. Əlbəttə ki, şansı yenə də verəcəm Zamiqə. Zamiqin seçdiyi oyunçuya baxaraq mən oyunçu seçəcəm. Əlbəttə Zamiqin komandası da zəifdir, ona görə də əlbəttə ki, Lukaku gözümdədir, amma şəhərdə də bildirirsiniz dostlar, Lukaku getsin, çünki bizə qol vuran bax o idi. Amma Zamiq yeganə bir uzunçusu var, yəni ən güclü uzunçusu odur və istəmirəm ki, onu mən götürüm. Çünki bu oyun kəsinliklə udacam. Bu oyun mən özümə əminəm. Və ona görə də birinci, keçən oyunda hədəfim necə idisə, yenə də Dexeyanı göndərməyə çalışacaq bu günlər. Dexeyə getməlidir. Bəlkə Dexeyanın ayağında daş var, getmək istəmir. Bəlkə yenə uzacam, ola bilər. Yox, mən də getməyəcək yenə. Hədəfin nə olacaq? Sən belə deyək də, Fabregas. Yax, Fabregas məncə, mənim üçün onsuz da gedmiş bir oyuncudur. Mən istəyirəm ki, möhtəşəm bir oyuncu seçəsən. Möhtəşəm bir oyuncu. İsko kimi oyuncu və ya Cristiano Ronaldo kimi. Fərq etmir. Yəni, yenə də deyirəm də, sözümün üstünə dururam. Bilirəm ki, sən Ronaldonu çox əziyyət çəkdin onu götürməyə. Elə İskonu yaxşı dedin, elə İskonu seçirə bilər. İsko, əgər ki, məqlub olaramsa İsko, qələbə qazanaramsa, sözsüz ki, Dexeya hədəfimizdə. Əgər bu dəfə də mən məqlub olsam, İsko getsə, yenə də Dexeyanı seçəcəm. Yenə Dexeya seçəcəm. Dexeya komandadan getməlidir, artıq yetər. Orxan, bir də burada bir söz deyim. Sən Dexeyana çıxardana qədər sənin komandanda heç kim qalmayacaq, onu deyim sənə. Neymar yadıma düşdü dostlar. Amma yenə də deyirəm ki, Ronaldonu çıxartmayacaq. Bir dənə Ronaldo qalacaq. Neymarla keçirdiyimiz günlər yada düşdü. Onunla vırdığım qollar və gözəl hərəkətlər yadıma düşdü. Qardaşım, sən də mənim oyuncumu çıxartdın da. Super bir dənə Zaşitnikim vardı, onu çıxartdın. Thiago Silva. Amma bu gün Dexeya getsək sabah, əlbəttə ki, növbəti bütün oyuncuları boşaldacaq dostlar. Keçəyin oyunumuza. Bu videoya əlbəttə 500 like gözləyirəm sizdən. Zamiqin seyirlərinin gəlməsin, silmə cəzalının gəlməsin istəyirsinizsə, əlbəttə ki, like düyməsini basmağı unutmayın. Keçək oyunumuza. Getdik. Hazar, niyə salmadın? Vaxtı qutarıb da pul yoxdur, balansda pul yoxdur onların vaxtını artırır, müqaviləsini artırır. Möhtəşəm atmosfer önündə görək hansı oyuncu komandadan geçir. Artıq fikir versən Zamiq, çox özümdən razı olaraq danışmadım. Hansı oyuncu dedim, yəni çox da şey eləmədim və başlayam oyunumuza. Başladıq. Görək, David Beckham, Iniesta, arxaya verdi, Mariano. Al ondan, gözə. Nəsə bu komandaya nə olub bilmirəm, amma nəsə olub, bunu əminəm. David Beckham irəliyir, arx qarşısına heç kim yoxdur. David Beckham nə gedir? Nə gedir bu David Beckham? Və möhtəşəm keçdi. Və top qapıya girmədi. Yenə də bu oyuncu məni bezdirir. Kortua məni bezdirdi. Gözəl, gözəl Kortua. Kortua məni bezdirir dostlar. Alın ondan, alın ondan.
Ucuma çıxanda bilir artıq ki, təhlükə yaranacaq. Və deyə, bəli, Cristiano Ronaldo. Gözəl. Və cərmə zərbəsi vermədi. Çox maraqlıdır. Hakimi mən burada dinləyə bilərəm. Həqiqətən, orada cərmə zərbəsi var idi. Çünki niyə görə... Ola, bunların komandanı necə bəxti gətirir. Təmiz qolları. Girirsən qol vurmağa, qol girmir. Hamısı Kortuan zibilləridir. O müdafiəçilər də etibarlı oynayır, ona bax. Ay, hara gedirsən? Evet, bəxin, bir əllədi, pas verdi. Çox gözəl. Möhtəşəm pasdır. Diagonaldı pas. Və içəri girəcək və bu dəfə Kortuva. Abi, hara getdilər bunlar? Ama yine yatta kaldı ve bu defede. Ama bu defede deysen getirmeyecek onu da. Yeter artık! Keşe. Top bırakmayan karşı bir. Bu çok sadece böyle bir şeydi yani. Mene karşı neyse bu çok... Bak görsen. Bak görsen Lukaku'nu çıkardığından sonra oyun necə değişilib. Mən hücuma belə keçə bilmem. Gol girmir. Və top qapının yanından keçdi yenə. Dəqiqələr gedir və gol yoxdur. Gözəl qaldırış. Gözəl qaldırış. Bəli, İskonun artıq deyəsən təkəri tərpənir. Belə getsə dəqiqələr getdikcə artıq komanda da özünə güvəni itirir və gol vurmadıqda artıq oyunçular da və penaltı vermədi yenə. Ha, niyə verməli deyə qaqaş penaltı? Penaltı verməli idi axı orada, Zami. Toparlanır komanda və bu da pisdir. Pis, pis. Ay. Ya da hashtag korkularımız geri qalan qalkıbir deyil, yəni çıx, çıx, çıx. Ay, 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 ay. Və artıq nəsə yenilik lazımdır. Rəqibi hevsləndirmək lazımdır ki, bu niyə görə vura bilmədi? Bax, belə şeylər lazımdır. Hoppala, Korto gəl! Gəl! Allah, bu necə mındar qalkıbirdi ya? Nə çıxdı, nə gəldi, nə ortada dayandı, top ata bilmədi mi? Gəl bura! Allah, vurun topu da, ha? Bezdim, həməm qalkıbirdən ha? Çox gücləndiriblər, yağını çıxardıblar, həqiqətən. Yəni, bu qədər də daha yoxdur. Çox gözəl, Marcelo. Atdı cınağı Marcelo və deyəsən qol gəlir. Yenə qalkıbır, düzə, vururlar, üstünə vururlar, topu. Topu vurmurlar, axı, ola qol olsun. Yəni, topu vurmaq lazım ki, qol olsun da. Haradasın, Aylu Kalkı, haradasan? Poyaq tonu, nə vurursan çıxardır. Ya artıq kvazı basmağa belə. Yəni... Haradasan, Aydi? Belə bir şey görməmişəm mən, yəni şokdayam. Yəni, bu da qədər ondan çox zərbə vurmuşam, ey. Lukaku'nun olmadığı günlər deyə keyf edirsən. Qapımın yanına gəlmişsən. Lukaku belə oyunda olur. Ha, bax, ey. Çox gözəl pas, ver kaç eləyəcəyik və cərmə zərbəsi vermədi yenə də, dəhşət deyib qalışıb. Ha, bax, ya. Gözəl. Yox, deyə qalışıb, Costa çıxacaq və onun yerinə Firmino gələcək, məncə belə fikirləşirəm. Çünki görürəm ki, Diego Costa əməllə başda bacarmır Kurtonu. Artıq topları vura bilmirsən, Roberto Firmino gələcək. Və görək. Orxan, sən mən qapçımı çıxardım vab ki. Ya, ya, lazımdır. Ya, onu mən, ikinci oyundur ki o, mənə qarşı çox sərt oynayır. Bax da, necə istəyirsən? Keçirməz bilsən. Yəni, bir dənə əsəbləşmə. Bir dənə, neyin istəyir də bir dənə əsəbləşmə? Yəni, neşə əsəbləşmə? Olmadı da, bir də. Ola, hərəkət.
O postlaşmaya bakın. Top vurmayanda belə qızışır da komanda. Belə qızışır da. Vaxtında gol vursaydınız, bax beləncik rəqib belə gözəl oynamazdı. Ronaldo artıq gedib Kortuanı vura bilmirəm onsuz. Kortuanın yanına getməyə dəyməz. Artıq bezmişəm onun yanına getməkdən. Iniesta. Iniesta'dan pas. Heyf Lukaku sənlə, heyf. Hər kimi qoymuşam qabağda, o da baba elənsin, o başımı oynatır. Nədə, 10 dənə qapıya zərbə vur, özü 10 da olsun, qeybi qapıya. yoxdur. Ya olsun, qeybi yoxdur. Sən Orxan Games izləyiciləri bu videonu görüb onsuz da özləri rəy verəcəklər də qardaşım. Hə, Çünki mən hücumum demək olar ki 0 dərəcəsindədir. Bir dənə 80'lik oyunçu qoymuşam hücumçu. O da ki özün gördün də bir dənə cəmi zərbə ilə yadda qaldı da ondan artıq nə edeyim mən? Dəhşət bir oyun oldu həqiqətən də və gedək uzatmağa. Oyunçular da vurmur da. Gözlüyü qakibə gəlsin sonra kəllə vurur. Çox qəribə şeylər baş verir. Konam elə bir mənə əsl qərəzliyi var. Bir saat deyə vurmuşam. Buraya Kortua. Kortua sən elə mələ edəcəm ki. Nə var mı? Tək başına qalmışam. Aa, nə oldu? Və deyəsən elə burada Kortuan işini görəcəm. Penaltı. Deyəsən. Ay da, nə oldu abi bunu? Nədir ki o? Baş verdi burada və deyəsən penaltı göstərir. Bəli, deyəsən penaltı olmasa belə tələsmə bir dənə baxaq görə nə nədir ki burada? Burada nə nədir ki? Bəli. Topsuz penaltı. Açıq aşkar penaltı və bu Dexeyanın gedişi deməkdir. Əlbəttə bunu da artıq qaytara bilməz yəqin ki. Yəqin ki bunu da qaytara bilməz və axır Dexeyanı məyus etdim. Zami. Axırı. Yəni bu da böyük bir uğurdur məncə. Açılırsa deməli bu adam həvəsdən düşdüyü şey. Topu vurmaq istəmirlər elə bil ki bunlar çox qəribədirlər. Buna bax. Adi bir epizodda və mən bunu hara göndərdim? Gör hara göndərdim. Və ikinci taymda əlbəttə görə nələr baş verəcək. Çox Zamiqlə oyunlarımız artıq çox çətin olur dostlar. Fikir verirsiniz. Əvvəllər rahat idi, amma indi artıq Zamiq yeni sasabla oynayır və heç də yəni mənim kimi oyunçu Zamiqə gəlir, qol vura bilmirsə çox maraqlıdır həqiqətən. Düzdür, taktikada qalkiper də önəm daşıyır, amma bu qədər yəni mənim də təqsirlərim var. Orada topları vurmaq lazımdır. Baxın. Oyunçular nəsə belə çox mən görmürlər. Həqiqətən komanda ölmüş bunlar. Yox, bu Kortuadan mən real qol vura bilməyəcəm. Ancaq penaltıdan zətdən vura bilərəm. Mən deyəsən, doğrudan da çox maraqlıdır Zamiq. Belə bir qol kipir, çox maraqlıdır. Şəhərlərdə bildirin dostlar. Yəni, gördünüz yəqin ki, nə zərbə vurdum, qol şey, qaytardı. Ay, və da bunu artıq işlər çətinə də gedə bilərdi. Və bəxtimiz gətirdi. Çox pis. Sadəcə Kortuada bir dənə qol vurum. Başqa heç istəmirəm. Yəni real həyatdan qalıb belənsə ki, yəni penaltıdan yox. Yəsən gəldi. Yəsən gəldi Kortua. Nə oldu sənə? Artıq dəqiqləşdirirəm Kortua. Ronaldo onun başı ilə oynama. Ronaldo onun ayağı ilə oynama sən. Ağıllı ol. Çox dözdün. Çox özünü sıxdın amma burada artıq sıxan mədim. Çünki dəqiqləşdirdim. Çox yaxşı vurmağa çalışdım. Baxın. Burada müdafiəçi də allatdı. Ayağını qoydu və o da çaşdı qaldı. Məncə qol oldu. Bəli. 2-0 Zamiq. Vəziyyət necədir qaqa?
Əziyyət Əlbəttə pis. ki, penaltı hər şeyi həll elədi məncə. Artıq Penaltıdan sonra oyunun həvəslənmişdim. Bəli, oyunun bütün həll elədi demək olar ki, oyun haqqında hər şeyi həll elədi və deyəsəm artıq bir dənə də gol gələcək. Ya bundan sonra gəlsə çox gələcək. Orası vaxt yoxdur. Yoxdur da, hücumçum yoxdur da. Bizim ya edə bilmədim qabağa. Və artıq məncə bitdi və deyəsən DX artıq komandaya əlvida deyə bilər. Of, çatmadı yenə də. Ha baba. Çox çox yanlışlıqlara yol verdilər. Deyə bilirəm. Bəli. Nəhayət dostlar, söz verdiyim kimi DX ya mənim Neymarımı göndərmişdi və bu gün onun gedəsi günüdür dostlar. Və çox maraqlı həqiqətən də video oldu. Bu qədər hücum mən heç kim təsəvvür eləməz. Yəni bu qədər hücum və 2 gol. Penaltı adi bir epizodda oyunçu əlbəttə ki, qaçdı, yayındı, başqa bir oyunçuya toxundu və hər şey bitdi. Zamiq, nə deyə bilərsən qədər oyun haqqında? Heç nə. Gəl bundan sonra heç nə demək istəmirəm. Sadəcə DX-ni silmək istəyirsən də düzdür. Yəni onu komandadan göndərmək planları artıq kəsinləşdi və əlbəttə ki Zamiq videonun sonunda onu sildi videonu izləyəcəksiniz dostlar. Əgər əlbəttə ki bu videoya 500 like gələrsə növbəti videolarımız olacaq. Əlbəttə ki gələrsə dostlar. Gəlməsə əlbəttə ki artıq belə videolar gəlməyəcək. Ona görə video möhtəşəm bir like edin və mən sizlərə Lukaku'nu komandadan sildirəcəm. Sizin gözünün qarşısında artıq bundan sonra Zamiqin məğlubiyyətləri olacaq. Courtois onu belə qutarmayacaq bundan sonra. Orxan, mən də 500 like istəyirəm. Aha. Ki Ronaldo'nu sildirim. Bəli. Zamiq deyir ki, bu videoya 500 like eləyin və mən Ronaldo'nu söz verir ki, sildirəcək. Bəli, çox maraqlıdır. Bəli, ümidvaram dostlar da bəyəndi videonu Zamiq. Maraqlı oldu məncə. Prosta yaxşı oldu. Courtois bu dərəcədə Courtois'un güclü oynaması mən heç vaxt belə qabağıma belə qarşıbər çıxmamışdı. Yəni my klubda rəqiblərlə oynayırdım. Belə olmamışdı Zamiq. Nəsə sənin Courtois elə bir nəsə güclüdür. Mənə elə gəlir. Düzdür deyirsən. Keçən dəfə belə deyilmirdi. Bu dəfə başım demək olar ki bir ən azından bir 20 dənə real topu çıxartdı. Bəli, sağ ol Zamiq. Çox sağ ol. Sağ gözəl oyuna görə səninlə oynamaq doğrudan da həm əyləncəli, həm də ki maraqlıdır. Təşəkkür edirəm videoda iştirakına görə və özünüzdən müğayət olun dostlar. Allah amanda gələn Zamiq videolarda görüşərik. Sağ olun dostlar. İnşallah, inşallah qardaş. Sağ ol. Sağ ol, sen. Sağ ol. Sağ ol, sağ ol. Dostlar, Zamiqi balaca oğludur dostlar. Allah can sağlığı versin. Salam Orxan. İndi silirəm qardaşım Dexeyanı. Bu da sənə Dexeyan. Gələn dəfə sənə Ronaldo'nu sildirəcəm. Sənə söz verirəm.